Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya nümayəndə heyəti bugün akşam saatlerinde danışıqların aparılacağı yerdə Ukraynalı nümayəndələri gözləyəcək. Bu açıqlama ilə Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov çıxış edib. Bugün günortadan sonra bizim nümayəndə heyətimiz Ukraynalı heyəti gözləyəcək. Ümid varıq ki, onlar gələcəklər,